Bu təcrübəli fransız sürücülər eyni vaxtda maşınlarını iki təkər üstündə sürməyə cəhd eləyəcəklər. 16 maşının təkərlərinin sadəcə yarısından istifadə olunacaq. Bütün Guinness rekordu cəhdlərində olduğu kimi, bu dəfə də çoxlu hazırlıqlar görülür. Hər bir detal təkrar-təkrar yoxlanılmalıdır. Təkərlər tam təzyiqlə doldurulmalıdır. Təkər boltları sonuna qədər möhkəm sıxılmalıdır. Böyük ağ furqon sarı xəttə doğru sürür. Maili yüksəklik dəqiq yerdə möhkəmləndirilir. Sürücülərin harda toplaşdıqlarına gəldikdə isə bura hərbi təyyarə meydanıdır. İndi hava nəqliyyatının nəzarətə alınmağını, meydanın boşalmağını gözləyirlər. Təyyarə göyə qalxır. Maşınlar isə maili yüksəkliyə doğru irəliyir. Əgər bunu bacarsalar, inanılmaz bir dünya rekordu vuracaqlar. Amma əgər avtomobillərdən biri tarazlığı itirib sıradan çıxsa, sürücü ağır şəkildə yaralanacaq. Ən yaxşı halda isə avtomobil əziləcək. Ümidvarıq heç biri baş verməz. Vaxtı. Birinci maşın yüksəkliyə yaxınlaşır. O zədələnmədən iki təkər üstə qalxır. İkinci maşın yaxınlaşır. Növbədə üçüncüdür. 9 və 10-cu maşınlar irəliyir. Bu da növbəti maşındır. Hələ sırada çoxlu maşınlar qalıb. Onlar da iki təkər üstə qalxmalıdırlar. Hələ ki, düzgün gedirlər. Cərgə pozulmayıb. Bütün sürücülər sabit şəkildə sürür. Furqon da yaxınlaşır. Artıq 16 maşının hamısı yoldadır. Biraz da bu şəkildə sürməyə davam etməlidirlər. Məncə ən böyük məsuliyyəti, bax bu sürücü daşıyır. Mükəmməl cərgə ilə gedirlər. Digər sürücülər ondan çox şey öyrənməlidirlər. O sabitliyi qoruyub saxlayır. Burada avtomobilin çəkisi tamamilə dəqiq paylanmalıdır. Başqa cür ola bilməz. Əgər avtomobilin çəkisi dəqiq paylanmasa, onda iki təkər üstündə təhlükəsiz şəkildə sürmək mümkün olmaz. Son bir neçə saniyə qaldı. Tamamilə qüsursuz bir cərgədir. Amma onlar ehtiyatlı olmalıdırlar. Yoldan çıxa bilərlər. Birinci maşın döngəni dönür. İndi ilk maşın 4 təkər üstünə qayıtdı. Bütün maşınlar 4 təkər üstünə düşürlər. 16 maşın yenidən 4 təkər üstünə qayıtdı. Ən çox avtomobilin eyni zamanda 2 təkər üstündə sürülməsi üzrə yeni Guinness rekordu vuruldu. Fransadan daha bir rekord cəhdini izləyirik. Bu gənc oğlan Fransalı Romari Fas cəhd göstərəcək. İndi o, BMX velosipedi ilə ən çox ardıcıl tullanıb fırlanma rekordunu